Fatma Qasımova Güllər, Qədim Şıx qızı. Mən elə bir 3 dənə məndə 300 oğlandı, olubdu. Nə dövlət tərəfindən bizə 3 aylı sosial müavinət yazılıbdı, 234 manat. İnanırsınız, keçən səfər baxıram televizorda, bir uşağa da 234 manat verirlər də sosial müavinət, bir uşaq olana da. 4 uşağı olana da. Bu necə ədalətli bir şeydir? Nətər bir uşağı olana da həmin pulu verirsiniz, 4 uşağı olana da. 5 nəfərə də, 3 nəfərə də həmin pulu verirsiniz. Biz necə dolanaq o pulla? Hara müraciət etmişsiniz? Mən haralara müraciət eləməmişəm. Prezident aparatına getmişəm. Yalandan balaca-balaca insanları otuzdurublar orada. Adamı məzələnir. Və necə deyim, baxmırlar da işə. Başlarından eləyirlər də. Yəni o oradan ora göndərir, bu buradan. Gör, axırı ümidim kəsilmişdir. Respublika prokurorluğundan indi gəlirəm. Ora getdim ki, mən özümü də 4 uşağı da üstünə benzini töküb yandıracam. Deyir, istəyir burada yandır, istəyir orada yandır. Bizə aidiyyəti yoxdur bunun. Harada yandırırsan yandır. Get dərdi Sosial Müdafiə Nazirliyinədir. Oradan verəcəklər səyidi. Bax bu sosial şeylər tikildi. Evlər tikildi. Adın qoydular ki, sosial imkansız mənim kimi ailələrə versinlər də bu sosial evə. Hə? Niyə mən gedirəm, deyir ki, sən bu kateqoriyaya uyğun insan deyilsən. Mənim nətər mənim evim var ki, mən ora uyğun deyiləm. Qalmışam kirayələrə. Nəyə əsas gətiribsə belə deyirlər? Heç nə deyir, onu verirlər ancaq şeylərə, akademiklərə. Akademikin pulu yoxdur, sosial ev alır. Və hamısı imkanlı adamlara verirlər. Hamısının imkanlı adamlar, necə deyim, bu yuxarıda oturan məmurlar, hamısı özləri mənimsəyiblər, o sosial ev adı ilə tikiblər, həmin bax o evləri. Mənim kimi adamlara vermirlər, mənim kimi adamlar qalıb 3 dənə əsgər böyüdürəm, qalmışam küçələrdə. Bir gün onun evində, bir gün bunun evində hamı deyir səs-küy eləyirsən uşaqlarla da, körpə 3 dənə 300 oğlandı da, uşaqdır da. Səs-küy eləyir. Öz evim olsa heç kim heç nə deyə bilməz. Ora gedirəm, o şikayət eləyir, oradan çıxardır. Bura gedirəm, bu şikayət eləyir, buradan çıxardır. Dedilər, getkinən Heydəliyev fonduna. Getmişəm, ora deyir, burada bu fondda qəbul eləmirlər. Deyirəm, bir hansı fondda qəbul eləyirlər. Deyir, getkinən o köhnə avtovağdalın yanında idman kompleksi var. Mehriban Əliyevə, onun xalası qızı Məlahət xanım orada qəbul eləyir. Ora getmişəm, and olsun Allaha. Saat 4-də, səhərə yaxın. Sübh tezdən saat 4-də getmişəm, olmuşam 175-ci adam, 175-ci adam. Növbəmi gözləmişəm, girmişəm, ərzəmi vermişəm, heç bir şey yox. Yenə də prezident aparatının işçiləri də oturublar orada da, həmişə gitmək. Başlarından edirlər, hə, get, get. Bu gün eləyəcək, sabah harada gedirəm, bax, indi getdim, dedim ki, indi nazirlər kabinetinə getmişəm ki, baş nazirin mavini Hacıbala müəllimlə görüşüm, dərdimi deyim də, baş nazirimi görmürəm, hə. O mavinli görmürəm, Hacıbala müəllimi görmürəm. Bu məmurları görmürük də dərdimizi deyək, hə? Prezident deyir ki onlara, ay millət, xalqım mən özüm də baxıram da, prezident deyir ki, veteran ailələrinə yaxşı davranın, əlillərə yaxşı davranın, onların evinə maddi vəziyyətini yaxşılaşdırın da, maddi sosial vəziyyətini yaxşılaşdırın. Bunlar baxmırlar, eləmirlər və biz dərdimizi niyə deyək? İndi ki, bunlar bizim kimi vətəndaşların dərdinə baxmır, hə? Niyə oturublar kresloda? Dursunlar, yerlərini versinlər, bir vicdanlı adam gəlsin, bizim kimi cəmaatın halına yansın da. Niyə oturublar kresloda? Bunlar millətin halına qalmırlarsa, hə? Mən 3 dənə əskər böyüdürəm, 3-ü də bir ildə gedəcək. Qabaqları 200 uşaqlara ev verirdi, 300 oğlan uşaqlardır. Ondan qalmışam bir gün o qapıda, bir gün bu qapıda. Atalarım müharibə veteranıdır, 55 manat pul alır. 234 manatı mən kiraya verim, uşaqların qarnına töküm onu. Neyinim? Və bu sosial evlər tikildi də, televizorda bar-bar bağırdılar ki, sosial evlər tikilir, imkansız ailələrdir. Niyə vermirlər ondan birini, mən də gedim yaşayayım.